Qoymurdular, məclislərə buraxmırdılar. Amma yenə də sağ olsun bizim dövlətimiz, dövlət başçımız və Heydər Əliyev Fondunun prezidenti, millət vəkili Mehriban xanım Əliyeva ki, bizim muğamımızı, bizim sazımızı, sözümüzü təzədən özümüzə qaytardı. Bunu biz bir daha təsdiq olduq və bu günləri də biz bunun şahidiyik. Mən istəyərəm ki, bizim qonağımız canlı-canlı burada nəsə ifa etsin ki, biz ondan zövq alaq. Çox gözəl. 2-3 dəqiqə onda mənə haşiyə çıxmağa icazə verir, sonra edəyim. Deməli, sazın o qədər fanatiyam, o qədər vurğunuyam ki, hansı bir ziyalı, hansı bir şəxs əgər desə ki, əlində ifa etdiyin sazı mənə ver, mən tam əmin olsam ki, o sazı o doğruldacaq növbəti nəsil üçün bir təməl körpüsü qoyacaq. Mən o sazı böyük məmuniyyətlə, halallıqla verərəm ona. Mən ümumiyyətlə bir neçə dəfə saz bağışlamışam. Baxmayaraq ki, mən o imkanda deyiləm, bəzilərlə müqayisədə. Bilirik. Amma Türkiyədə saz bağışlamışam. Azərbaycanda bir neçə dəfə. Tədbirlərin birində hörmətli dostum, qardaşım İlham Mirzəyev dedi ki, böyük bir arzum var. Sadəcə sözdür dedi də, böyük bir arzum var ki, bir sazım olaydı. Mən də sazda nəysə dıngıldada biləydim. Söz mənim qulağıma çatdısa, fikirləşdim ki, olmalıdır, sənin sazın olacaq. Olacaq və belə fikirləşdim ki, bu yaxınlarda sizin ad gününüz oldu. Bəli. Bir daha təbrik edirəm. Çox sağ olun, minnətdaram sizə. Orada da biz uşaqlarımızla çıxış elədik. Çox gözəl çıxış elədik. Və mən orada bir söz dedim. Yəqin ki, baxmışsınız, xatırlayırsınız, düzdə orada sizin başınız qarşıq idi. Çox möhtəşəm bir ad günü idi. Mən bunu da açıq deyim ki, belə ad günü görməmişdim. Çünki sizin məclisdə çox möhtəbər insanlar vardır ki, hansı ki o insanlar ancaq rəsmi tədbirlərə gəlir. Çox sağ olun, Allah razı olsun. Yəni, belə ziyafət tədbirlərində elə insanları mən heç vaxt görməmişdim ki, onları gördüm. Bu da sizin böyüklüyünüz, yəni xalqa xidmət, marifləndirici, ziyalığınızdan irəli gəlirdi ki, o səmiyyəti, o hörmətsiz qazanmışdınız ki, onlar gəldilər, sizi qiymətləndirdilər. Və mən orada bir söz dedim ki, mən də xoşbəxtəm, siz də xoşbəxtsiniz. Siz də böyük insansınız ki, ad gününüzü, ad gününüzdə, həmin məclisdə saz var. Bəli. Çünki toyda olur saz, epizodik olur. Amma ad günündə ona cəsarət lazım. Sözün əsl mənasında ki, cəsarət lazımdır. O boyda əcdaha müğənnilər var orada. Bəli. Orada sən saz dəvət eləyəsən, özdə gənclər, pöhrə. Bəli, bəli. Bu həm sizin sənətə olan, millətə olan, dövlətə olan, həm də özünüzə olan böyüklüyünüzdür ki, hörmətinizdir ki, saz orada oldu. Mən sazı orada sizə bir saz hədiyə götürdüm. Orada istədim, orada verim. Sonra fikirləşdim ki, bu qarşıq məclisdir. Başqa bir yerdə verərəm. İndi siz də dəvət elədiniz, elə bura lap gözəl olardı. Sizin dilinizdən eşitdim o sazı. Və bu sazı mən sizə hədiyə olaraq bağışlayıram. İnanıram ki, siz və sizin evladınız gələcək nəsil üçün bu sazda özü ifaçı olsa da, olmasa da dəxili yoxdur. Bu sazda kimsə varsa ona təkan verməyə bacaran insanlardan olacaq. Çünki mən şagirdlərim, bəyək dedim, sayı 460-ı keçir. Mənə hərdən ustad aşıqlar qıcıqlanaraq sual verirlər ki, indi hamısını demirəm, bəziləri. Çünki onlar heç nə yetirməyib deyə qıcıqlanaraq. Bəli, bəli, bəli. İndi sən bu qədər şagird yetirmirsən, yəni onların hamısı aşıqdır. Dedim, mən aşıq yetirmirəm, mən cəmiyyət üçün normal insan yetirirəm. O bilməlidir ki, əsli, kökü kimdir, milli mənəvi dəyərləri nədir, musiqi aləti nədir? Bəli. Aşlıq eləyər, eləməz, onun öz seçimidir, bacarar, eləyər. Amma bugün 60-a yaxını profesional səhnələrdədir, dövlət tədbirlərində çıxış eləyir. Görürük və mən bilirəm, xəbərim də var. İndi deyir, usta məni gözlərinə fəda qıl, səndən saz istərəm, amma saz ola. Dindirəndə İmran dillə danışa şeyda bülbüllər tək xoş avaz ola. Yamanı yamana, yaxşını mərdə, dolaşmaya simlər, vurmaya pərdə.
tərifini edərəm hər düşən yerdə. Onda gözəllər tək işvənaz ola. Xəstə qasım sözüm söylərəm əyan, elə car eylərəm bəyan bəbəyan. Qiymətin soruşsan tamam on tümən. Nə ondan çox ola, nə də az ola, bir dənə ola. Amma ola. Bəli. Verilişin sponsoru Kapsıllı Pərdə Tül Mərkəzidir. Bir dəqiqə üzr istəyirəm. Bu saz sizindir. Çox xeyirli olsun, uğurlu olsun. Necə ki Quranı əziz saxlayırsınız, bu sazı da o cür saxlayın. Mən həmişə bir fikir deyirəm. Müsəlmanın, türkün evində bir tərəfdə Quransa, bir tərəfdə saz olmalıdır. Yəni onun hər ikisi Tanrıdan gəlib. Bir epizod çıxın, bilirəm, ürəyinizdə olub danışmaq istəyirsiniz. İmkan vermirsiniz ki, danışmaq. Saz. Dünyada saz yeganə musiqi alətidir ki, bütün janrlar onda birləşir. Bax, götürdün, ifa elədin. Necə ki, mən ifa elədim. Ondan əvvəl ustad namə deyilir, şeir. İfa eləyirsən, oxuyursan, təhlil eləyirsən, dastan danışırsan, rəqs eləyirsən, qaravəlli danışırsan, başa salırsan. Bir sözlə, insanın yaranışından son gedişinə qədər saz sənə imkan verir ki, o həyatı, prosesləri təqdim eləyəsən. İndi fikir verin, mən dedim, saz Tanrıya bağlıdır. Bu gəlişi gözəl söz deyil. Fikir verin, Qurbani, 16-cı əsr, Miskin Abdal, Tüfarqanlı Abbas, Xəstə Qasım, Aşıqalı Aşıq Ələsgər. Sazla ona buta verilir yuxuda. Təsəvvür eləyirsən, texnikanın olmadığı bir dövrdə, böyük bir... Yəni, o, bəlkə də adı eşidilmiş bir məkanda yatır yuxuda, Allah-u Teala ona buta verir. Buta nə ilə verir? Ya su ilə paşlıq rəmzidir, ya üzük ilə. Üzüyü fırladır, deyir, bax, nə görürsən, şəhər görürəm. Fırladır, indi nə görürsən, bir qız görürəm, o qız sənə buta verdim. Niyə üzükdə, niyə suda? Yəni, bir baş sazın Tanrıya xidmətindən, Tanrıya xidmət eləməlidir, onu mən yaradım. Bütün hər şeyi Tanrı yaradıb, Allah yaradıb. Amma onların içərisində elələri var ki, o xüsusilə fərqlənir. Üzük dairədir, yəni mənim əhatəmdən çıxa bilməzsən. Ey insan, ey canlı, hər şeyi mən yaratmışam, bunun içərisindədir. Bu da sərhəddir. Bəli, bu sənin sərhədindir. İstəsəm, eləyərəm, istəməsəm, eləmərəm. Və burada nədir maraqlı məqam? Su. İnsan, Növrəsiman da deyirdi, hamı xəlq olunub bir qətirə sudan. Yəni, bütün canlıların, bütün varlıqların yaranışı da sudur, həyat deməkdir. Həyatdır, varlıq deməkdir. Bu iki varlıq, bu iki varlıq, bu kainatın iki varlığı sazda cəmləşir. Yatmışdım üstümə, gəldi ərənlər, səfil, nə yatmısan, oyan dedilər. Düldülün sahibi Qəmbər ağası budur ona, Şahı Mərdan dedilər. Oyandım qəflətdən, açdım gözümü, ərənlər payına sürtdüm üzümü, dindirdilər, haqq söylədim sözümü. Aşıq sən məşğuluna quşan dedilər.
qurbani batıbsan qəm dəryasına. Ovçular məskəni dağ arasına bir sığal çəkdilər könül pasına. Aşıq sən, məşhur nə qursan dedilər. Görürsən, sazda olan bu qeyri-adilik, bu paçılıq, mən bütün bu dastanlarımıza, bu şiirlərə əsaslanaraq, bu oxuduğun nəzəri fikirlərə əsaslanaraq sözü deyirəm ki, bir evdə quran, bir evdə saz olmalıdır. Bəli, onda o ev bütün, biraz loru desəm, xatadan, baladan uzaq olar. Çox sağ olun. Minnətdaram, mənim evimdə müqəddəs quranların sayı hesabı yoxdur. Yəni, mənim artıq bir otağım var ki, orada mənə dünyanın hər yerindən mənə quranlar bağışlanılıb, əl işləmələri ilə, dərilərdə. Amma mənim sazım yox idi. İndi bu sazı da aparacağım, həmin otaqda yerləşdirəcəm. Mən sizə öz minnətdarlığımı bildirirəm və sizə çox sağ olun deyirəm ki, mənə bu sazı hədiyə etdiniz. Doğrudan da bu mənim üçün gözlənilməz bir hal oldu. Amma mən onu da deyim ki, mən neçə illərdir... Əslində, özür istəyirəm, onu Allah göndərdi sizə. Bəli, mən bəli, vermədim. Bəli, Allah göndərdi sizin əlinizlə. Amma mən neçə illərdir xalqımızın böyük oğlu, gözəl söz ustadı, saz ustadı, xalq şairi Zənimxan Yaqubla divar-divara, hasar-bahasara qonşuyuq. Onlardan həmişə saz səsi gəlirdi. Amma bu açıq məqəndədir, mən çox vaxtı mənim ürəyimdə bir balaca paxıllıq var idi ki, onlardan saz səsi gəlir, gələk bizdən də gəlsin. Bəs deyirlər, saz oğrusuna tutku yoxdur. Birini oğruyardın da, orada mən bilən bir üç-dördü var. İmkan düşməyib oğurlamaq. Maşallah, Zəlimxan mənim güldün, saz çox dərdinən artıq. Amma təbii ki, mən ondan istəsəydim, o onu mənə verərdi. Amma bu da qismətdir ki, siz mənə bunu verdiniz. Bu mənim üçün böyük bir hədiyə oldu və siz bu sazda ifa etdiniz. Bu sazın ifası da mənim xoşuma gəldi, ondan sonra səsi də xoşuma gəldi və inanıram ki, bu saz mənim balama, balamın balasına Neymət müəllimdən hədiyə olacaq. İnşallah. Bu sazı mən gördünüz, çox həzin bir mahnı ilə başladım, Naxçıvan havasından. Yəni, aşq havaların içərisində çox müdrik havalar var. Bəli. Məqamına uyğun seçilməlidir, onda o gözəl olur. Həm də bilirəm ki, o şadıraq havalar ki var, ritmik havalar, aşıq, yəni ayaqısı həmişə ifadə edir. Bu mühitə görə mən onu seçdim, çox samballı bir hava. Həm də subit elədim ki, saz sazdır. Aha. Neymət əfəndim, gəl belə eləyək. Bax, sənətdən danışdıq. Bax, bu siz öz cavan yaşınızda. Bilirəm, ona gəlib çıxacaqsınız. Mən buraya gələndə hamı soruşur. Çünki siz konsertdə dediniz ki, mənim növbəti qonağım Neymət olacaq. Bəli. Hamı deyir ki, sən cavan olansan gedib nə etiraf eləyəcək. Niyə qorxusan, niyə getmirsən etirafdan? Düz dinlərdə niyə qorxusun? Dedim, qorxmuram. Çox insanlar qorxur. Valla, müğənilərin çoxusu bəziləri mənə zeyn vurur ki, haş edirəm, bu sualı vermə mənə, bu sualı vermə mənə, amma etiraf etirafdır. Amma mən bircə cavab verdim onlara, dedim, İlham qardaşım hər kəsə özü kimi davranır. Ay, sağ olun. Və salam. Bəli, elə də olmalıdır. Neymət mənim, sizə bir söz deyim. Bax, gəlin, siz çox səmimi və düzgün danışan insansınız. Biz çox vaxtı görürük ki, məsəl üçün, müğənilərin arasında intriqalar var, söz-söhbət var, bir-birinin tapdalamaq var, bir-birinin dodaq büzməsi var, bir-birini bəyənmir, o onun məclisinə getmir, bu bunun məclisinə getmir. Gəlin, xahiş edin, bu aşıqların biraz iç üzün açında. Sizdə də bu var, yoxsa yoxdur ümumiyyətlə bu aşıqların içində. Bax, indi cavan oğlansın, sizin getirmələriniz var. Təbii ki, o bəzi aşıqlar, özündən deyən aşıqlar sizi bəyənməyəcəklər. Bu var da, yoxdur. Var, deməli, cəm ölənlərə Allah rəhmət eləsin. Mənim ata-nənəm, Fatma xanım. Allah rəhmət eləsin. Çox sağ olun. O həmişə belə bir söz deyərdi bizə. Deyərdi, ay oğul, yaxşını vermə hayıbdır, pisini vermə ayıbdır. Bütün aşıqlar mənimdir. Ona görə onların içində pisi yoxdur. Dünya görüş baxımından ola bilər, kimisə biraz dünya görüşü zəifdir, kimdəsə güclüdür. Amma həyatda, dünyada nə varsa hamısı insanlara məxsusdur. Yaxşı da, pis də. Əgər mən fikirləşirəm hərdən, götür-qoy eləyirəm, mən bu qədər dönməz, bu qədər inatkar, bu qədər mübarizəmsə, Allah-u Teala məni doğrudan da yaxşı əməllər üçün yaradıbsa, yəqin onu da o cür yaradıb ki, həyat maraqlı olsun. Bir də belə bir söz var, deyir,
yaxşı ki dünyada yaxşı var imiş, yoxsa məhv olardıq yaman əlində. Bəli. Təbii ki, yaxşılar daha çoxdur. Mən bunu çox səmimi deyirəm. Amma zəiflər də var. Zəiflər də ki, olsun da, onlar özlərinin iç yüzünü özü açır da, mənə açmağa ehtiyac yoxdur. Bəli, bəli. Siz orada gördünüz konsertdə, mən uşaqları təqdim eləyəndə belə bir cümlə işlətdim. Gədəbəydə hörmətli prezidentimiz cənab İlham Əliyev saz məktəbinin təməlini qoydu. Bəli. Mən artıq fikirləşirəm ki, gedim orada işləyim. Çünki mən elə uşaqlar yetirmişəm ki, onlara qulaq asandan sonra artıq mənə burada qulaq asmağa ehtiyac qalmayacaq. Yəni, güclü uşaqlar. Düzdür, qısqanclıqla qarşılayanlar da oldu ki, sən çox yüksək təqdim elədin. Dedim, mən bilirəm, necə təqdim eləmək lazımdır. Çünki o uşağı indidən ruhlandırmasan, indidən ona istiqamət verməsən, indidən dayaq olmasan, gələcəyindən sən onu nə gözləyə bilərsən? Mən sizə bir söz deyim. Bugünləri istər sazda, istər musiqi aləmində, istər ifaçılar, istər hansısa alətin ifaçıları, istərsə müğəndilər, əgər bugünləri, İstər xalq artistləri olsunlar, istər şöhrət ordenləri olsun, istər nələr olursa olsun. Əgər bu günləri onlar 1, 2, 3, 5 tələbələri yoxsa, yetirməyibsə, onlar bu dünyadan köçəndən sonra onların adı qalmayacaq. Mən açığı deyirəm, onları yaşadan onların tələbələri olacaq, yəni onların yetirmələri olacaq. Yəni onlar bu dünyada, əgər bir bağban gəlib bugün bir bağda, 5 dənə, 10 dənə, 50 dənə ağac əkməyibsə, gələcək nəsillər o bağın meyvəsində yemirsə, deməli o bağban bağban olmayıb. Bilirsiniz, o da onların günahı deyil. Görünür o doğulduğu mühit ki var, ailə mühitini deyirəm. Sizə bir söz deyim, o mənəm-mənəmli yıxır bəzi insanları. Elə, onu demək istəyirəm. Bu sazı götürüb özünə tərtumar verib çıxmaqla deyil. Özünə tərtumar ver, amma sazı götürüb, yəni tək özü reklam eləmə. Özünün getirmələrini reklam elə. Bu, mən heç kimi nəzərdə tutmuram. Mən ümumi məcazi mənada deyirəm mənə. Gəlin, bir dənə də ona qeyd edəyim ki, bax, əvvəldən saz ifaçılarının paltarları qəlifə şalvar olub da. Məncə qəlifə şalvar olub. Bəli, bəli. Əskər paltarı. Bax, nə üçün elə paltarlar seçir? Olmazdı mı ki, saz paltarlar, saz ifa eləyən aşıqların paltarları bizim milli ruhda olsun, milli paltarlarımız olsun, məsəl üçün o əl işləmələri ilə, bax, o İran aşıqlarının görürük də paltarları biraz qeyri-adini. Ola bilməzdimi? Bilirsiniz, o Sovet hökumətinin vaxtında müəyyən irfani şeirlər var, doxmağa qoymurdular. Orada dini cümlələr, dini terminlər olardısa qoymurdular. Sadələşdirmiş kalxoz, pambıq, savxoz, partiya belə şeirlər oxudurdular. Niyə? Qoy ondan başlayayım, niyə qoymurdular? Çünki saz bizim millət üçün, türk üçün yeganə bir alətdir ki, ondan istifadə edən, onu dərk edən özünün kimliyini, özünün möhtəşəmliyini dərk edir. Bəli. Məhz bu möhtəşəmliyi əlindən almaq üçün sənin dilini zəiflədirdi, danışığı zəiflədirdi. Əgər bir şeiri ki, sən başa düşmürsənsə, sən onun necə dərinliyinə gedə bilərsən? Məmməd İlqardan bir təzini istəyim, deyir, gülər üzlüm, bu güllükdə bircə sən, bu güllükdə bir mən olun, bircə sən. Gül üstündə ariya bax, bircə sən, gör gülün nazını nə gözəl çəkir. Bunu başa düşməyən insan özünü dərk edə bilməz. Yəni, gör bizim dilin gözəlliyi nədir, dərinliyi nədir, möhtəşəmliyi nədir, qeyri-adi ilahiliyi nədir. Bir söz neçə dəfə cinasda işləndi, hara gəldi, çıxdı. Məhz bu səbəbdən idi ki, biz Qurbanini, Abbası, Xəstə Qasımı, Ağaşığı, Aşıqalını, Aşıq Ələsgəri, Dədə Şəmşiri, Azablı Mikaili bilsəydik,
öyrənsəydik. Yəni, təbii ki, bunlar bilinirdi, öyrənilirdi. Amma kütləvləşdirə bilsəydik, onda bizim əsarət altında saxlamaq çətin olardı. Sovet rejimindən geri söhbət. Və bizə bayağı sözlər oxutmaqla geyimi də bayağılaşdırdılar. Əskər paltarı hara, aşıq hara. Yaxşı, indi olmaz mı indi o paltarı dəyişmək? Üzr istəyirəm, elə ona gəlib çıxıram. Aşıq sənətkar ümumiyyətlə, dövrün ən gözəl geyiminə olubsa həmişə onu geyinib. Çünki ağzında aşıq deyirsən, aşıq məclisin idarə edici qüvvəsidir. Bəli. Əgər bu məclisi idarə eləyənin geyimində o sambal, danışığında o sambal, oturuşunda, duruşunda, sözündə o sambal olmasa, böyük bir auditoriyanı, böyük bir zalı o necə özünə ram eləyə bilər? Bu mümkün deyil. Məhz bu tərəfdən birinci geyimlə, çünki geyim ilk görünüşdə psixoloji qələbə məsələsi var. İlk görünüşdə geyim səndə gülüş doğurursa, istəyirsən qızıl xırdala, sənə heç kim əhəmiyyət verməyəcək. Ona görə əskər geyimi geydirdilər. Yayın istisində dizdən yuxarı çəkmə. Qardaş, nəfəs almaq olmur. Belində kəmər, başında da papaq. Əskər, əskər. Əskər elədilər hamını. Hamı bir partiyaya xidmət edir. Eləyək bir partiyaya xidmət, amma sənətkərində dəxil var. İndi təsəvvür edin. Deyirsiniz ki, bəs sonra aşıqlar niyə çıxarda bilmir. İnsan nəyə öyrənirsə, onu itirmək yalnız öləndən sonra mümkündür. Hər kəs öz üzərində qalib gələ bilməz. Nəfsinə mi, geyiminə mi, tutduğu mövqəyəm. Mən aşıqlardan hərdən soruşuram, yaşlı aşıqlardan ki, siz geyimdən nə görübsiniz? Axı, səhniyə çıxanda gülüç doğurur. O deyir ki, mən o geyimi ona görə saxlayıram ki, mənim aşıq olduğumu subit eləsin. Yəni, mən o geyimi çıxarsam, heç kəs məni aşıq kimi tanımayacaq. Deməli, burada həm də o bir tərəf gəlir, çıxır ortalığa ki, aşıq kimi özünü təsdiq eləməyənlər daha çox qorxur o geyimi çıxartmaqdan. Çünki geyim gəl-gəl deyir, mən aşıqam, ora-bura dəvət üçün. Geyimi çıxardan deyir, mən heç kim tanımır. Sən sənətini tanımalıdırlar. Bizim milli, əgər aşıq sənəti bizim milli kökümüzü göstərirsə, bizim milli geyimlərimiz var. Gözəl milli geyimlərimiz var. Yəqin ki, onun üzərində işlənilir, onun üzərində işlənilir. İndi şükür Allaha, bugün Azərbaycan aşıqlar cəmiyyəti var, birliyi var. Bax, bugün yəqin ki, ondan istifadə olunacaq. İş gedir o barədə, sadəcə haçalı fikirlər var. Ona görə tələsilmir ki, elə bir geyim seçilsin ki, o hamı tərəfindən qəbul olsun. Həm də geyimin, mən birinci düşünürəm ki, ciddiliyi olmalıdır. Milli ilə bərabər ciddiliyi olmalıdır. Çox o bərbəzəhli geyim olanda bəzən səhniyə çıxanda. Ancaq o bərbəzəyə fikir qarışır. İfaçı yaddan çıxır. Sadə olsun. Amma orada bizim milli ornamentlərə üstünlük verilsin ki, yəni bu çıxanda Azərbaycan aşığıdır. Sovet aşığı yox. Azərbaycan aşığıdır. Sovet aşığı. Bəli, bax, belə olsa daha da gözəl olar. Qaldı keçmişdə, keçmişdə. Gəlin, bir balaca aşıq Ələsgərə toxunaq. Yəni ki, aşıq Ələsgər biz bir Göyçə mahalında doğulub. Bəli, Göyçənin Axkilsə kəndində. Bəli, Axkilsə kəndində olub. Yəni, bax, o da belə, yəni ki, onun o doğulduğu vaxtlar yəqin ki, lap çətin məqamlara düşərdir. Sualınız aydındır. Deməli, o dövrlərdə aşıqlar, bəylərin, xanların geyindiyi möhtəşəm geyimləri geyinərdir. Dövrün ən yüksək geyimlərini, çuxalarını geyinərdilər. İndi Aşıq Ələsgər 1821-ci ildə doğulub, 1926-cı ildə rəhmətə gedib. Allah rəhmət eləsin cəmi ustadlara. Onun dövründə geyim o cür olub. Yəni biz müəyyən şəkillərdən, ustadların, yaşlı nəslin söhbətindən də eşidirik. Ən çox bu əskər geyimi 37-ci ildən sonra 37-ci ildən sonra kütləvləşməyə, məcburi halda kütləvləşdirilməyə başladı. Və ondan əvvəlkilərdə hər bir dövrün geyimi olub. Yəni, məcburiyyət olmayıb. Dövrün ən gözəl geyimlərinə olubsa, olub. Yalnız Sovet rejimində bu olub. Aşıq Ələsgərin adı çəkildi. Aşıq Ələsgər aşıq sənətində ümumiyyətlə bir günəşdir, bir zirvədir. Bir möhtəşəm abidədir, əl çatmaz bir abidə. O, aşıq sənətinin qanununu yazdı. Yolunu, ədəb ərkənini, mərifətini göstərdi. Aşıq olub diyar-diyar gəzənin əzəl başdan pür kəmalı gərəkdir. Oturub duranda ədəbin bilə mərifət elmindən dolu gərəkdir. Danışdığı sözün qədərin bilə kəlməsindən ləli gövhər süzülə, məcazi danışan məcazi gülə, dalsınca xoş sədalı gərəkdir. Ələsgər haq sözün ispatın verə, əməlin mələklər yaza dəftərə, hayanı istəsə baxanda görə təriqətdə bu sevdalı gərəkdir.
Yani Aşıq Ələsgərdən əvvəl, Aşıq Ələsgərdən sonra Aşıq sənəti nə qədər inkişaf edib, nə qədər itən məqamları olub, yeniləşən məqamları olub. Amma Sovet hökuməti qurulandan sonra Aşıqa vurulan zərbə heç bir dövrdə olmayıb. Şükürlər olsun ki, son dövrlərdə müstəqilliyimizdən sonra bizə o qadağalar ki, aradan götürüldü. Bugünkü cavanlarımız, tədrisdə olan, tədrisdə olmayan cavanlarımız, ustadlarımız, aşıqlarımız həmin o keçmişə qayıdışı çox möhkəm bir formada bərpa eləməyi tələb edirlər və artıq o var. Doğruldur özünü. Nimet müəllim, siz bayaq çox düzgün vurğuladınız ki, indi mən o sualı verməsəm, məni çox... Qardaşım, mən sizə deyəsən çox imkan verdim, suallar çox verirsiniz. Yox, siz imkan verirsiniz ki, mən ağzımı açım. Yəni ki, siz dediniz ki, aşıqların saz Allah Taala tərəfindən vergidir. İnsana eşq, məhəbbət verir, ondan sonra duyğu verir, hiss verir. Bəs bu saz sizin əlinizdə ola-ola, bəs o sevgi hisslərini siz yaşamışsınız mı, yaşayırsınız mı? Mən elə doğulandan sevginin içində yana-yana gəlirəm. Bir günəş enerjisi qədər o tükənməzdi. Bəs qorxmursunuz kül olasınız? Xeyr. Çünki yanan özü kül olmur, qıraqdakını kül eləyir. Yaxşı. Nə vaxta qədər bu yanmağa son qoyacaqsınız? Gözəl bir misal yadıma çişdi, qoy bunu deyim, elə məqamına çişdi. Bir kör əlində çıraq gedir, həmişə gedəndə bu, əlində çıraq aparır. Buna deyirlər ki, sən onsuz da görmürsən, bu çırağı nə üçün gəzdirsən? Deyir, özüm üçün yuxu, qorxuram, mən tapdalyalar. Qarşıdan gələn gözü görən, görsün ki, yəni belə bir insan gəlir də. İndi mənim çırağım hələ ki kənara ışıq salır da qardaş. Nimet müəllim, indi mən bilirəm ki, mən sizin o tədbirdə bacınızı gördüm. O bacınız sizdən sarı çox əziyyət çəkən bacımız. Mən də ona buradan salamlarımı çatdırıram. Sizin atanız rəhmətə gedib də, ananız qalır. Allah can sağlığı versin. Yəqin ki, onun da, o da baxır bizə, mən də ona salamlarımı çatdırıram. Çox sağ olun. Yəni, o da deyir ki, sağ ol Ayınxam. Sağ ol. Mən də deyirəm, sağ ol. Sağ ol, Aybala ki, sən bu sualı verirsən ki, yəni həvəsdir, bəsdir, Nimet müəllim. Nə vaxta qədər subaylıq, sultanlıq deyəcəksiniz. Axır ki, bu lazımdır ki, sizin də bu saz sənətini tələbələriniz də var. Ancaq o evladlarınız da yaşatsın. İki cür cavab verəcəm. Birini bir bənd şiirinə. Buyurun. Deyir, qəlbdən qopan bir axdı mı? Tanrı mənə de, baxdı mı, subay qalmaq günahdı mı? Get onu Tanrıdan soruş. O bir tərəfi də İkisini, üçünü yaratmağa bəlkə gecikirəm, ya gecikmişəm, bilmirəm. Siz deyirsiniz. Gecikmişsiniz. Onu siz deyirsiniz, mən hələ... Gecikmişsiniz. Elə düşünürəm ki, hələ yaşım çatmır, bir iki ildə gözləyə bilərəm. İkisini yaratmağa, üçünü yaratmağa gecikdimsə ailə daxili, əvəzində Allah yəqin günahımızdan keçər, xeyli cəmiyyət üçün saf, pak, milli dəyərlərə, milli adət-ənlərə hörmət eləyən gələcəyin, Mən deyərdim, böyük şəxsiyyətlərinin təməlini qoymaqda gücüm çatan səviyyədə xidmət elədim. Bəlkə də biraz başım ona qarışdı. Yəni, bu tərəfdən özümü unutdum. O, doğrudan da belədir. Mən millətimi çox sevənəm. Bu, gəlişi gözəl söz deyil. Dünya millətləri içərisində mən düşünürəm ki, yarış keçirilsə, mənim millətim orada birinci olmalıdır. Bütün sahə üzrə. Bax, istedad var, yaraşıq var, qabiliyyət.